Ben Şehit Başleytinan Karacan Reisi Ramil Müçalov'un anasıyam. Şehit olandan sonra da, elbette kırkından sonra ben o evden oğlumla birlikte çıkarttılar evden. Kanalımıza müraciət edən Şamaxı şəhər sakini şəhid anası Gülgəz Mikaylova deyir ki, o hazırda evi olmadığı üçün bacısı ilə birlikdə yaşayır. O əlavə edir ki, evinin olmadığı üçün şəhər icra hakimiyyətinə müraciət etsə də heç bir nəticəsi olmayıb. Evsiz eşiksiz qalan şəhid anası ölkə başçısı İlham Əliyevə müraciət edərək onun evlə təmin edilməsini xahiş edir. Mən şəhid baş leytenant Qaracan rəisi Ramil Mikaylovun anasıyam. Şamaxı rayonunun Oğuzlu kəndində doğulub Boyabaşa çatıb, orada da dəfin olunur. Mən ancaq hal-hazırda Beləsuvar rayonu ərazisində olan Cəbrayıl qəsəbəsində yaşayıram, 7 saylı qəsəbədə. Mən 6 il idi Oğuzlu'dan boşanmışdım da çıxmışdım oradan. Oğlum şəhid olanda ancaq həmin evə qayıtmışdım. Oğlumun şəhid olandan sonra da, elə bir 40-dan sonra mən o evdən oğlumla birlikdə çıxartdılar evdən. Qoymadılar o evdə oğlumun 40-ım verim, ilim verim, bayramların olanda o mövlütlərim verib ona görə də məni evdən çıxartdılar. Mən dəfələrlə mən müraciət eləmişəm, gedmişəm qəbuluna. Qəbul eləyiblər. Ancaq yola veriblər mənə. Hər bir zaman dəfələrlə gedmişəm, qəbul eləyin məni. Hay bugün verirəm, oğlum işsizdi, oğlumun işi yoxdur. Özüm də bir şirkətdə çalışıram. Allah onlardan razı olsun. Axırı hər nədir? Orada ancaq bax mənə ora dəfələrlə getdiyimə görə ki, mənə bir evlənmi. Mən də istəyirəm oğlumun şəklin ev muzeyi kimi də orada plakatın olsun, şəkillərin olsun, asın, bir muzey düzəldim. Bax, bunlardan mən məhrum oluram. Bir şəhid anası kimi sizə yalvarıram. İcra başçısı mənə baxmadı. Qəbul eləsə də mənə köməklik eləmədi. Cənab prezident, sizdən artıq dərəcəsə xahiş edirəm. Mənə bir şəhid anası olaraq yardım edin, köməklik göstərin. Evsiz, eşiksiz bacımın himayəsində yaşayıram. Kanal 13 olaraq Şamaxı şəhər icra hakimiyyəti ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, şəhid anası Gülgəz Mikaylovanın icra başçısı tərəfindən qəbul edildiyini və onu həssaslıqla dinləyib köməklik göstərildiyi bildirildi. Şəhid anası Gülgəz Mikaylovanın müraciəti ilə əlaqədar bildirir ki, rayonda bütün şəhid ailələrinə, o cümlədən şəhid Ramil Mikaylovun ailə üzvlərinə diqqət və qayğı göstərilməklə onlarla mütəmadi olaraq əlaqə saxlanılır. Gülgəz Mikaylova ayrı-ayrı vaxtlarda Rayon İcra Hakimiyyətində rəhbərlik tərəfindən qəbul edilmiş, onun arzu və istəkləri həssaslıqla dinlənilmişdir. Qəbul zamanı Gülgəz Mikaylova nəvəsinin Kaspi Liseyində ödənişsiz əsaslarla təhsil almasına, eyni zamanda oğlum, ağam oğlan Mikaylovun müvafiq işlə təmin edilməsinə köməklik göstərilməsini xahiş etmişdir. Birinci məsələ ilə əlaqədar bizim tərəfimizdən də Kaspi Liseyinə müraciət ünvanlanmış. Müraciətimiz müsbət qiymətləndirilərək Gülgəz Mikaylovanın nəvəsinin qeyd edilən liseydə ödənişsiz əsaslarla təhsil alması təmin olunmuşdur. Ağam oğlan Mikaylova tərəfimizdən bir neçə iş təklif edilsə də bizə aydın olmayan səbəbdən o bundan imtina etmişdir. Eyni zamanda bildirmək istəyirik ki, şəhid Ramil Mikaylovun ailə üzvləri dövlət tərəfindən Bakı şəhərində fərdi yaşayış evi ilə təmin olunmuşdur.